Rusiyanın Başqırdıstan Respublikasında 4 il müddətinə azadlıqdan məhrum edilən Fail Alsinova dəstəy aksiyaları davam edir. Etirazlar bu dəfə paytaxt Ufada keçirilib. Şəhərin mərkəzi meydanında 2000-ə yaxın insan toplaşıb. Aksiya bir müddət sonra polislə qarşıdurmaya çevrilib, saxlanılanlar var. Yerli medianın məlumatına görə, tutulan aksiya iştirakçılarının üzərində qara cəmaət yazılan geyimlər olub. Xatırladaq ki, məhz bu sözlər Fail Alsunov qarşı nifrət və ya düşmənçiliyi qızışdırmaq maddəsi ilə işin başlanmasına səbəb olub. İstintaq bu bəyanatı Qafqaz və Mərkəzi Asiya sakinlərinə qarşı təhqir kimi qiymətləndirib. Beləliklə, Qurtao dağının mühafizəsi hərəkətinin fəalı Fail Alsunov 4 il müddətinə azadlıqdan məhrum edilib. Hökm oxunan gündən bəri respublikada aksiyalar davam edir.